Mən həmişə düşündürən suallardan biri də bu olub ki, görəsən əkiz cinsin yerində olsaydı necə davranardı? Bəndə bu sualın qadın olaraq da olan versiyasına başlamışıq. Sual belədir. Kişilərin yerində olsaydınız nə edərdiniz? Və bəzi qadınların cavabı həqiqətən məni çox təəccübləndirdi. Çünki adamlar sanki kişiliyə qarşı bir allergiya daşıyırlar. Bunun səbəbi nədir? Qeyri-adi cavablar almışıq. İndi özünüz görəcəksiniz. Kişi olsanız nə edərdiniz? Evdə problemlər olur qadın olduğuma görə. Sabah icazə verməyə də çərə çıxmağa. Hə, rahat çərə çıxa bilərdim. Yəni gecə də evə gedə bilərdim. Qoyardım. Başqa nə dəyişərdi bəs həyatınızda? Rastqodum azalardı. Qadın rastqodu çox olur ama. Ben hiçbir şey yapmam. Ben hiçbir şey yapmam. Ben böyle kadın olarak... Kişi olarak hiç gelemez. Diskolara giderim. Kadın gibi gidemezsiniz. Hayır. Siz bas. Neyini erdim? Kızları hatada getirmeyecek. İndi kızı ne babandan eriyem birem. En güzeli diskola. Özgürdürer. Qadın kimi öldürə bilməzsiniz? Yox. Kişi. Kişi olsaydım, kişi olmazdı ümumiyyətlə. Kişi olsanız, həyatınızda nəyə dəyişərdiniz? Bir qadın kimi eləmək istəyərsiniz, amma eləyə bilməzsiniz. Kişi olsanız daha rahat həyata keçirir. Məsələn, xarici ölkəyə gedərdim, gitmək istəyərdim. Məsələn, bir qadın kimi həyata keçirəmirsiniz, bu arzunuzu. Gecə çörə çıxmaq. Məsələn, qadın kimi gedəmirsiniz, şöyə. Kişi olsaydım, qadınları qorumağa çalışardım hər zaman. Kişi olsanız, həyatınızda nəyə dəyişərdiniz? Qadınlara münasibətimi. Çoxluq bu qazanardım. Qadınlar qazana bilmir? Qazanırlar, amma xanımı çox yaxşı yaşadardım. Mən trip atmazdım, trip atmayayım heç kimə. Siz qadın deyilsiniz. Bu qazanardım. Belə bir şey bu qazanmışsınız. Qazanırım. Nə dəyişdi ki? Necə? Nəsə dəyişmir axı? Ben kişi deyiləm, bilmirəm. Kişi olsaydım, yani aldığım xanıma dəyər verərdim. Bunu dəyişərdim. Bəli, dəyişərdim. Kişilərə sözüm odur ki, ailələrin qədrini bilsinlər. Kişi olsaydım, varlı olub xanımı xoşbaxt eləyərdim ancaq. İndi xanımlar daha çox qazanır, nəinki kişilər. Çox səyahət eləyərdim. Yaxşı bir iş tapardım. Və gələcəkdə kariyerimi daha gözəl qurardım. Çünki kişilər üçün vazmanışlılığı da artır. Qadın üçün belə yaşamaq rahatdır. Valla. Kişi olmaq sevərdim. Kişi olsaydım. Ha, hər şey. Kişilər üçün bizdə elə bir ki, yol çox açıq qadınlara nisbətən. Məsələn, örnək verə bilərik bir neçə. Məsələn, işdə. Belə yerlər var ki, orada qadınlar üçün. Vəbşə, qadın işidir, amma ki, kişi üçün yaxşı işdir. Özünü daha burada azad hiss edin, istər istəmək. Elə qadınlar var ki, 90% ola bilmək, 10% heç şey yox, 90% yox. Onlar da özünə o azadlığı elə bir ki, imkan verirlər, icazə verirlər. Amma ki, qırağdan o pis görsənir. Qadınlara qoyulmuş bəzi qadağaları sərt şəkildə reaksiya verib qarşı çıxmağı. Çıxmağa çalışardım, bunu dəyişərdim. Qadın olduğumuza görə bəzən daha incə cavab vermək, daha incə davranmaq məcburiyyətinə qalırım. Qadın filan şeyi eləməz, amma bunu kişiyə desən, kişi filan şey eləməz. Kişi daha sərt reaksiya verərək ona cavab verə bilər. Bu, yəni, şəxsi fikrimdir, içimdən gələn bir şeydir ki, daha sərt ürək sözünü demək istəyərdim.